hesap ederim ki bu Azerbaycan Milli Olimpiya Komitesi'nin hayata geçirdiği en vacip sahelerden biridir. Gördüğünüz gibi bugün bir grup meşçilere artık sertifikatlar təqdim olundu. Ve çok sevindirici oldu ki bugün tekce Azerbaycan'da faaliyet gösteren meşçiler değil, hem de harici ülkelerden gelen meşçiler de vardı ki onlar məhz sertifikatlaşmanı Azerbaycan'da geçirirler. Bu İran'dan gelen meşçiler de, Türkiye'den gelen meşçiler de. Bu tedbirleri biz bundan sonra da devam ettirmek istedik. Çünkü bizim ne kadar çok meşçimiz olsa bir o kadar çok idman grupları olacak, o bir o kadar çok idman komandaları olacak, voleybol komandaları olacak ve Azerbaycan demek olar ki bütün rayonlarını ahate etmeye imkan olacak. Bazen öyle olur ki böyle rayonlarda, kentlerde idmanla meşgul olmak isteyen uşaklar var ama meşgiler tapılmış. Bugün ise biz böyle bir yola seçmişiz ki bütün demeli bizim bütün rayonlarda, bütün bölgelerde beynəlxalq seviyeli meşgiler faaliyet gösterebilsinler. Ve bugün de ben yine tebrik etmek istiyorum bu gibi sertifikat alan bizim. Bunlar artık beynəlxalq seviyeli meşgilerdi. Onları tebrik ederim ve ümit ederim ki bundan sonra Azerbaycan idmanının inkişafında onlar öz hizmetlerini gösterecekler. Bu bizim Milli Olimpiya Komitəsi olarak Azerbaycan Voleybol Federasiyası ile həyata keçirdiğimiz 4-cü belə kursdur. İndiyə qədər 2 ədəd level 2 və bir dəfə level 1 olub və bu 4-cü olaraq da level 1 kurslardır. Bu kurslarda ümumilikdə 34 nəfər iştirak edib. Kurslar Beynəlxalq Olimpiya Komitəsinin Olimpiya Həmrəyliyi Fondu tərəfindən maliyyələşdirilib. Əsasən belə kimi kurslar başqa ölkələrdə keçirildikdə bunlar iştirakçıların hər biri bunun üçün ödəniş edir. Amma bizdə kurs tamamilə ödənişsiz olub. Hətta bölgələrdən gələn iştirakçıların qalma və qidalanma xərcləri də hamısı Beynəlxalq Olimpiya Komitəsi tərəfindən qarşılanmışdır. Kurslarda tam olaraq gender bərabərliyi qorunub. Bu kurslarda gender bərabərliyi deməli 55-in 45-ə nisbətdədir. İndi inşallah ümid edirik ki, gələcək kurslarda tamamilə 50-50 olaraq bu gender bərabərliyi həll olacaq. Azərbaycandan əlavə olaraq kursda başqa ölkələrdən də iştirakçılar var. İran İslam Respublikası, Türkiyə Cumhuriyyəti və Almaniyadan da iştirakçılarımız qatılıb. Ümumilikdə 5 nəfər iştirakçı var beynəlxalq, yəni xarici ölkələrdən. Bu kurslardan alınan sertifikat beynəlxalq dərəcəli sertifikatdır və bu sertifikatı alan məşqçi dünyanın istənilən ölkəsində öz məşqçiliyi fəaliyyətini davam etdirə bildiyinə görə digər ölkələrdən də məşqçilər qatılaraq bu sertifikatı əldə etməyə çalışıblar. Kursu ümumilikdə Beynəlxalq Voleybol Federasiyasının eksperti Cengiz Akarçeşmə, Türkiyə vətəndaşı həyata keçirib. Eyni zamanda ona Azərbaycandan da asistant məşqçi Tural Həsəndi dəstək göstərib kurs boyunca. Burada ikinci vatanımızda olmaktan çok mutluyuz. Yaklaşık 5 günlük yoğun bir antrenman programı ve ders programı geçirdik arkadaşlarla. Bunun sabah kısımları genellikle teorik olarak geçti. Öğleden sonra kısımları uygulamalı olarak geçti. Ve kurs sınavı da FIB'nin artık yeni yapmış olduğu güncellemelerle İngilizce olarak gerçekleşti. Süreçlerinde de artık kurs süreçlerinde de çok fazla İngilizce şeyi kullandık. Katılımcılar 29 tane katılımcı vardı. Değişik reyonlardan, bölgelerden, şehirlerden. Çok başarılı geçtiğini düşünüyorum. Katılımcıların tabii ki yarısından çoğu geçti ama bir kısmı sertifikayı alamadı. Ama sertifikayı alamama sebepleri bilgi ve beceri yetersizliği değil. Daha çok yabancı dil, İngilizceye olan eksiklikleri. Bu da bir kazanım diye düşünüyorum ben. Bundan da bir şey elde edeceklerdir. Her birine de söyledik bununla ilgili. Yabancı dilde yapacakları çalışmalar onların ilerleyen kurslarda hem dünyayı daha iyi takip etmelerini hem de bu tarz kurslarda kendilerini ifade edip daha iyi anlamalarına yol açacaktır. Bunun da onlar açısından iyi bir kazanım olduğunu düşünüyorum. Azerbaycan voleybolunu şu anda yeni yapılan atılımlarla yeniden ayağa kalktığını görüyoruz. Milli takımdaki hareketlilik, altyapılardaki hareketlilik, işte Olimpiyat Komitesi'nin destekleri,
federasyonun destekleriyle ben sabrettiğimiz sürece çok daha iyi sonuçlar elde edileceğine inanıyorum. İnkişaf mərkəzi olaraq artıq neçə illərdir, 16-cı ildən başlayaraq Beynəlxalq Voleybol Federasiyasının Level 1, Level 2 beynəlxalq məşqçilər seminarlarını keçirdirir, özü müvəffəqiyyətlə keçirdirir və qeyd etmək istəyərdim, xüsusilə qeyd etmək istəyərdim ki, ilk federasiyayıq ki, biz Olimpiya Komitəsi ilə əməkdaşlıqla bunu keçirtmişik və ilk dəfə Azərbaycanda Olimpik Solidarity xətti ilə bunları etmişik və müvəffəqiyyətlə yerinə yetirə bilmişik bütün vəzifələrimizi bu sahədə. Level 1 bu illəri bizdə rəhbərlik tərəfindən inkişaf mərkəzinə qoyulan vacib məsələlərdən biridir ki, biz məşqçilərimizin səviyyəsini artırmaq üçün bu seminarları keçirdik və başlıca vəzifələrdən də biri regionlardan olan məşqçilərin işinin daha da təkmilləşdirilməsi, yaxşılaşması yolunda bunu etməyimizdir. Və ilk dəfədir ki, Bakıdan başqa bu həmin bu seminarda regionlardan da 13 regiondan bizim məşqçilərimiz iştirak edibdir. Çox təcrübə qazanılıb. Yəni özləri o qədər xoşbaxtdılar ki, bu seminara qatıla biliblər. Bildiyiniz kimi proses yəni çox asan proses deyil. Ən çətin mərhələlərdən birincisidir, birinci level. Biz bu günü saysaq 5 gün 5 gün içərisində bitirdik və sertifikat alan məşqçilər oldu, almayanlar da oldu. Həqiqətən bizim üçün çox gözəl və dəyərli gün oldu. Həm də təşəkkür edirəm Milli Olimpiya Komitəsinə, Azərbaycan Voleybol Federasiyasına və Dünya Voleybol Federasiyasına yəni bizə yaradılan bu diqqət üçün öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Mən ilk başta istəyirəm Azərbaycan Federasiyonundan təşəkkür edirəm. Bu fürsəti bizlərə yaratdı və vurgulanan kimi heç bir masraf da almadı. Hər şey çox xoş idi bu 5 gün boyunca. Bunu ürəkdən deyirəm və ağam təşəkkür edirəm. Bu ümumilikdə 2016-cı ildən bəri Milli Olimpiya Komitəsinin həyata keçirdiyi 14-cü belə kursdur və gələcəkdə də bunun kimi kurslar həyata keçirilməsi planlaşdırılır və müxtəlif idman federasiyaları ilə bu həyata keçirilir. Voleybol ilə birlikdə isə gələcəkdə Level 3 kursları həyata keçirilməyi planlaşdırılıb və bildirmək istəyirəm ki, Level 3 hələ ki keçirilən kursların heç birində olmayıb, heç bir idman federasiyası üzrə olmayıb. Hətta Beynəlxalq Voleybol Federasiyası tərəfindən son 3-4 ildir ki, heç bir ölkədə Level 3 kursları həyata keçirilməyib. Hal-hazırda Voleybol Federasiyası Beynəlxalq Federasiya ilə danışıqları aparır və təsdiqləndiyi halda biz də Milli Olimpiya Komitəsi olaraq Level 3 kurslarına dəstək göstərəcəyik və ölkəmizdə bir yeniliyə imza atacağıq bu cəhətdən.